Vocabulaire progressif du français niveau intermédiaire. Copyright Clé internationale 2017. Unité 4. Le caractère. La personnalité. Şahsiyet. Les formules essentielles. Əsas formullar. Yəni hansı formada xarakteri, şəxsiyyəti təsvir edirlər burada verib 1, 2, 3, 4, 5 dənə. D'accord? Gəlin bunlara bir baxaq. Birincisi être üstəgəl adjektif kalifikatif. Yəni ki, être feili üstəgəl keyfiyyət bildirən bir adjektif. Məsələn, çox sadə. Ronan est assez sympa, plutôt nerveux et il n'est absolument pas intelligent. Ronan kifayət qədər sempatik insandır, səmpadır. Plutôt yəni ki, xeyli, yəni daha çox, yəni daha əsasən belə deyək, nervödür. Yəni nəinki sakitdir, daha çox nervödür o mənada. Plutôt o məna verir yəni. Və qətiyyən intelligent deyil. Bu normal, yəni être feilindən də görürsüz və adjektif sadəcə. Sympa, nerveux, intelligent, voilà. Qabağına da bu adverblər qoyulub. Assez, plutôt, absolument. Léo est distrait. Léo distraitdir, yəni ki, dağınıqdır. Comme tout. Comme tout o demək ki, yəni həqiqəti gücləndirmək üçün də d'accord. Bərabərdir, vraiment très distrait. D'accord. Birinci formül adi hamının bildiyi être feili üstəgəl adjektif. İkinci être feili üstəgəl de sonra bir isim və bəzən adjektif. Amma bu isim də müəyyən xüsusiyyətlər olur. Gəlin baxaq. Sylvain est d'une bêtise. Bir betizdendir. Yəni ki, axmaqlıqdandır. O demək ki, axmaqdır. D'accord. Bête demir. Deyə bilər ki, Sylvain est bête. Belə deyə bilərdi. Amma deyirlər, bêtin ismini deyir. Yəni o isimlərin xüsusiyyəti deyəndə bunu nəzərdə tuturam. Yəni ki, çox adjektivdən yaranmış isimlər olur. Yəni burada bête deyə bilərdi. Amma bêtiz de artırıb, de artırandan sonra artikel qoyub isim işlətmək. D'une bêtise. Luc et d'une méchanceté. Méchant dəyişdirə bilərdi. Luc est méchant deyə bilərdi üstü. Kobuddur. D'accord. Amma méchant yox, ismini işlədir onun yerinə. De artırır. Une méchanceté. Extraordinaire də burada elə artırıb. Yəni ki, qeyri-adi. Bu həm də ondan ötürü ki, adjektif olanda gərək məsələn extraordinairement falan, yəni adverblə onu gücləndirəsən, yəni onu təyin eləyəsən və s. Ancaq isim olanda ona sadə bir adjektiv artırıb, sadə deyəndə yəni ki, adicə bir adjektiv artırıb onu təyin eləmək olar. Benoît est d'une grande timidité. Yəni də timid deyə bilərdi. Benoît est timide ya da vraiment timide, très timide deyə bilərdi. Amma sadəcə tərcihən belə deyir. Yəni de préférence. Benoît d'une de artırır. Une grande timidité. Yəni böyük bir utancaqlıqdandır. Yəni ki, çox böyük utancaqdır. Kim bilmir. C'est quelqu'un. Bu da çox işlənir. C'est quelqu'un de üstəgəl adjektif kalifikatif yenə və kişi cinsində. Attention à cette structure idiomatique. Bu idiomatik struktura fikir verin. Où aradakı l'adjectif est accordé au masculin. Bunu dedim. Adjektif kişi cinsinə uyğunlaşır. Tu connais Michel. Michel'i tanıyırsan. C'est quelqu'un. Bu birisidir. Necə birisidir? De vraiment généreux. Həqiqətən əl açıq. Et compétent və bacarıqlı. Compétence sözü bundan qohumdur. Voilà. C'est quelqu'un de vraiment. Bu généreux görürsüz. Généreux masculində vraiment artırıb sadəcə bura. Avoir üstəgəl non. Dördüncü struktur, formül. Christine a de la patience. Yəni ki, deyə bilərdi ki, Christine est patient. Səbirlidir. Deyir ki, Christine a de la patience. Səbri var. D'accord, səbir sahibidir. Səbr yəsin. De la persévérance. Deuxième. Dominique a une forte personnalité.
güclü şəxsiyyəti var, personalitesi var. Adrien bon karakter, yaxşı xasiyyəti var ya da mauvais karakter, pis karakteri var. Et elle a le sens de l'humour. L'humour, humor deməkdir. Humor hissi var. D'accord? Ve axırıncı manque de üstəgəl non, artiklsız. Sylvie manque de courage. Manque feili çatışmamaq, yəni to lack deməkdir. Sylvie deyir, courage çatışmır onda. Sylvie'nin courage çatışmır, yəni cəsarəti çatışmır. O demək ki, o cəsarətsizdir demək. D'accord? Bunu demək istəyir. Elle n'est pas très courageuse. Victor ne manque pas d'intelligence. Intelligence manque eləmir. Yəni ki, intelligence çatışmazlığı yoxdur. Yəni ki, o intelligentdir qısası. Bunlar yəni ki, əlbəttə hamısı çox sadə formaya salınıb, bu formada deyilə bilər. Yəni ən sadə forması bu birincidir. Bu formaya salınıb deyilə bilər. Ancaq biraz nüanslamaq istəyəndə fikri bu formalar seçilə bilər. Yavaş-yavaş bunlara öyrəşmək lazımdır. La forme négative, inkar forma. Les Français emploient, Fransızlar işlədirlər très souvent, çox vaxt. La forme négative, negatif forma işlədirlər. Yaxşı bir şey demək üçün belə. Cela permet, bu imkan verir, des nuances intéressantes. Maraqlı nüanslara imkan verir, şərait yaradır. En particulier, xüsusən, pour décrire une personnalité, xüsusən bir şəxsiyyəti təsvir eləmək üçün. Laurent n'est pas prudent du tout. Du tout-nu gəlin qoyur. N'est pas prudent. Yəni ki, ehtiyatlı deyil. Demək istəyir ki, o ehtiyatsızdır. D'accord? Imprudent deyə bilərdi. Burada yazıb. Il est très imprudent. O çox imprudentdır. Yəni çox ehtiyatsızdır. Amma əvəzində inkarda danışmaq seçirlər. Prudent deyil. D'accord? Du tout da demək ki, qətiyyən deyil. At all. Ariel ne manque pas de générosité. Générosité çatışmazlığı yoxdur onun. Yəni ki, générosité deyəndə ağlayın. Ariel gəlir də. Il est généreux deməkdir bu. D'accord? Yəni yaxşı bir şey deyir, ancaq bunu da inkarda deyirlər. D'accord? Observe. Həmişə belə demək deyil, amma yəni bu genişlənmiş bir şeydir və biraz da bəlkə qəribə gələ bilər. Observe, müşahidə eləyin. Il est antipathique deyilə bilər. Il n'est pas sympathique du tout. Il n'est pas antipathique. D'accord? Get-gedə bir zəifləyir. Il est assez sympathique. Deməkdir bu. Okay. Il est sympathique. Il est vraiment sympathique. Hə, get-gedə artır, yəni tərifin. Il est antipatik, bu tərif deyil, bu pis deyirdir tutaq. O antipatikdir. Bundan daha yaxşı bir söz nədir? Il n'est pas sympathique du tout. O qəti sempatik deyil. Bu biraz daha yumuşaqdır. Il est antipatikdən. Il n'est pas antipatik. O antipatik deyil. Bərabər nəyə? Il est assez sympathique. Fərq edir, sempatikdir. Bu ikisi eyni şeydir. D'accord? Amma bundan daha yaxşı söz nədir? Il est sympathique, əlbəttə ki. Və biraz da bunu gücləndirmək olar. Daha yaxşı sözlə il est vraiment sympathique ya da très sympathique. D'accord? Sempatik bilirsiniz ki, xarakteri ifadə edir. Yəni xoş xasiyyət kimi. Term emphatique. Emphatique terminlər, yəni sözlər, ifadələr, anlayışlar deməkdir. Emphatik ingiliscəsində var bu söz. Yəni güclü sözlər. Yəni ki, şirtmə kimi, yəni nə bilim, içərisində iddialı bəyan daşıyan sözlər, iddialı sözlər də belə deyək. D'accord? Ils sont caractéristiques de la langue orale et familière, şifahi və məişət dilinin xarakteristik sözləridir bunlar. Ils peuvent être positifs ou négatifs, pozitif veya negatif ola bilərlər. Ils sont toujours vagues, həmişə vague olur. Vague yəni ki, dalğalı. Yəni dəqiq olmayan, imprécis, qeyri-dəqiq. D'accord? İşlədilir, ancaq güclü ifadədir. Məsələn, yəni bax, Renault est merveilleux. Yəni ki, merveilleux-dur da, yəni ki, bu möhtəşəmdir. Exceptionnel, amma pis mənada deyə bilər də, pozitiv deyə bilər. Fantastique, extraordinaire, formidable. D'accord? Il est chouette. Chouette, bayquş deməkdir, bayquş. Bu əla, gözəl mənasına verir. Super, génial, très cool. D'accord, génial yəni ki, dahi, yəni génial də, yəni ki, möhtəşəm kimi. Marcel est horrible, affreux, détestable. Yəni bunlar güclü sözlər, yəni ki, çox konkret sözlər də.
Detestable, yani ki nifrətamiz, affreux, yani dəhşətli, qorxunc. Awful, odieux falan. Alors, remarque var. Pour ces adjectifs, bu vacibdir. Emphatik adjektifler üçün, yəni bu cür güclü bəyan daşıyan. On ne dit pas très demirlər. Vraiment çox vaxt deyirlər. Hə, vraiment yazıblar. Il est merveilleux. Il est horrible. Très demirlər. Très merveilleux, très horrible demirlər. Deyirlər, il est vraiment merveilleux. Vraiment horrible, d'accord? Voilà. On tourne la page. Quelques traits de caractère basés, caractère cəhətləri, trait cəhət deməkdir. Pour décrire les traits de caractère cəhətlərini təsvir eləmək üçün les qualitélər, yəni müsbət xüsusiyyətlər et les défauts və qüsurlar, ümumi, insani qüsurlar. Hə, trait de caractère iki yerə bölünür. Qualité və défaut. D'accord? Xarakterik cəhətlər kvalitéyə və défauya bölünür. On peut employer, işlədə bilərik, des adjectifs, bəzi adjektifləri et des noms, bəzi isimləri. Voir page précédente avec CV baxın deyir, ou ya da utiliser une phrase descriptive ya da bir deskriptif təsviri bir fraza işlədə bilərik, cümlə işlədə bilərik. Blaise məsələn est chef de produit buna deyirlər, yəni ki dans une grande entreprise. Böyük bir şirkətdə bir məhsul üzrə məsul şəxsdir, d'accord? Chef de produit. Il a le sens du contact humain. Onun kontakt humain duyumu var. Yəni insani kontakt, insanlarla yaxşı kontakt saxlaya bilir deməkdir bu. Kontakt humain sensi vardır, duyumu vardır. Il aime travailler en équipe. O sevir ekipdə işləməyi, yəni komandada işləməyi. Il est bien sûr araya girip burada dinamikti, mu değil. D'accord. Travailleurdu, yani çalışkandı, paresseux değil, yani ne değil, tembel değildi, paressten yanardı, pares tembellikti. Bien organizedir, yani ki bien organize, yaxşı organize insandı, dağınıq insan değil, dağınıq iş görən insan değil o mənada. Comme il sait o bacardığı üçün, nəyi bacardı? Écouter et parler, dinləməyi və danışmağı bacardığı üçün il est convaincant, o inandırıcıdır. Convaincre feili var, inandırmaq, convince eləmək. Il a le sens de la négociation, onun negosiasyon duyumu var, yəni qabiliyyəti var kimi də. Yəni negotiation, yəni ki şey aparmaq, sövdələşmə aparmaq, danışıq aparmaq və danışıq yolu ilə məsələ həll edə bilmə qabiliyyəti var kimi, d'accord? Il est ambitieux, o ambisiyalıdır. Fait son possible, mümkünsə eləyir pour obtenir une promotion, bir promotion almaq üçün. Faire son possible, yəni öz mümkün nədirsə öz mümkününü eləyir, yəni öz üçün nə eləyə bilərsə. Remarque, le terme ambitieux, bu mən demək istəmirəm, amma burada qeyd ambitieux termini, ambisiyalı sözü est délicat, incədir. İstifadə eləməyə, yəni həssas sözdür, incə sözdür. Yəni ki, il peut être pozitif ola bilər. Surtout, xüsusən, quand on parle d'un projet ambitieux, məsələn, bir proyektdən danışırıq, ambitieux proyektdir. Yəni ki, ambisiyalı. Yəni insana ambisiya verir, yəni insanı işləməyə həvəsləndirən bir layihədir. D'accord? Belə deyə bilər. Projet ambitieux. OK, bu müsbət söz. Mais l'adjectif, amma bu adjektif est souvent négatif. Çox vaxt negatif olur. Paul est ambitieux. Bu yaxşı qəbul olunmur. O deməkdir ki, il est dur. O durdur, yəni toughdır. Prêt à tout. Hər şeyə hazırdır pour sa carrière. Karyerası üçün. Ayağını başqasının çiyninə qoymağa hazırdır. D'accord? Bunun üzərində ehtiyatlı olmaq lazımdır. Renaud est comptable. Renaud mühasibdir. Il aime donc les chiffres. Rəqəmləri sevir. Il travaille, o işləyir avec méthode, metodla işləyir, et rigueurla işləyir, yəni dəqiqliklə, rigueur. Il est méthodique, o méthodique və rigoureuxdur. Metodla işləyir, bunun adjektifi nədir? Metodikdir. Rigueurla işləyir, bunun adjektifi nədir? Rigoureusdur. Le calme, sakitlik, constitue, təşkil edir, sa grande qualité,
onun böyük müsbət xüsusiyyətini təşkil edir. Yəni ki, onun bir müsbət cəhətidir. Constituer feili. Car çünki dans ce métier bu peşədə on ne dit pas, on ne doit pas, excuse-moi, on ne doit pas être olmamalısan, necə olmamalısan, nerveux, yəni ki, əsəbi, ni impulsif, impulsif olmamalısan, yəni tez reaksiya verən hər şey tez özündən çıxan. Honnêteté, dürüstlük, honesty deyirsən, honesty, hə, malhonnêteté, yəni ki, nadürüstlük, intellektuel financier, intellektual baxımdan və maliyyə baxımdan, évidemment indispensable. Évidemment yəni ki, evidently də var ingiliscəsində, yəni ki, aydındır ki kimi də. Indispensable, bu da indispensable ingiliscəsində var bu söz, C1, C2 seviyelərdə yəni ki. Yəni ki, mütləqdir, zəruridir. Adèle est une yoxdur, çünki birbaşa işlənməlidir. Peşədir institutrice. Institutricedir, yəni ki, dayısının müəlliməsidir. Elle adore le contact avec les enfants. O, uşaqlarla kontaktı çox sevir. Elle est douce, yumuşaqdır xaraktercə. Et d'une grande patience. Bax, döylü fikir verin, bayaq o birisi səhifədə var idi. Elle est d'une grande patience. O, böyük səbirdəndir. Yəni ki, böyük səbir sahibidir. Elle a de l'autorité. Onun avtoriteti var. Sans être autoritaire. Autoriter olmadan avtoriteti var. Yəni ki, otoriter deyil. Yəni qaydalan idarə, o avtoritetini o qaydalan, inzibati qaydalan təminləmir. Təbii avtoriteti var. Yəni təbii olaraq insanlar ona güvənirlər və ona etibar edirlər, onun sözündən çıxmırlar kimi uşaqlarda indi bu indiki halda. Amma bunu yəni inzibati qayda qoymaqla eləmir, öz xarakteri ilə, şəxsiyyəti ilə eləyir. Bu o deməkdir. Avoir de l'autorité sans être autoritaire. Souvent, çox vaxt, elle est drôle. O şəndir, yəni gülməlidir, yəni ki, şəndir falan da, funnydir. Elle fait rire les enfants. Rire gülməkdir. Faire qoyanda da bu elətdirməkdir, yəni güldürür uşaqları. De plus, bundan əlavə, elle est expressive. O ekspressivdir, yəni ki, büruzə verəndir hisslərini. On lit, oxuyursan, les émotions, emosiyaları sur son visage. Onun üzündən oxuyursan. Bu cür insan deyirlər, ekspressif, ekspressive. Remarque, avoir de l'autorité, être pozitif, avtoriteti olmaq bu pozitiv ifadədir, amma être autoritaire bu negativ ifadədir. Niyəsini yuxarıda ümid edirəm izah edə bildim. Alors, bu təbiidir, bu insanlar indirəm, xarakteri ilə bunu qazanırsan, dürüstlüyünə və s. ya da nə bilim, cəsarətinə və s. Amma bunu elə bil məcbur, bu elə bil sən insanları məcbur edirsən otoriter olmaqla. D'accord? Nümunə göstərmək istəmirəm siz sanmısınız. Bénédicte Couturière, Bénédicte Couturière'dir, yəni ki, fashion designer'dir ya da nə bilim, dərzidir. Voilà. Couture sözündən yanıbdır bu. Dans une célèbre maison de couture, məşhur bir couture evində, yəni moda evində. Très équilibré, çox balanslı olan bu insan, d'accord? Fransızda belə bir şey var, cümlənin əvvəlinə adjektifi atırlar belə, virgül qoyurlar və sonra başlayırlar onun haqqında danışmağa. Elle reste toujours calme, o qalır həmişə sakit. Très équilibré olan bu insan, d'accord? Très équilibré olduğuna görə falan. Même hətta dans les moments de stress. Stres momentlərində. Bien sûr, əlbəttə, elle est d'une adresse exceptionnelle. Adresse buradakı mənası qabiliyyətdir. Onun exceptional qabiliyyəti var, yəni bacarığı var öz işində. Elle est très adroite, o çox bacarıqlıdır. Maladroite, bacarıqsızdır. De ses mains. Yəni ki, əldən çox bacarıqlıdır bu şey olduğuna görə. Modaçı olduğuna görə. Elle travaille işləyir avec précision, dəqiqliklə et attention, avec attention da yəni. Və diqqətlə işləyir. Elle met, o qoyur, beaucoup de soin care deməkdir. Yəni ki, bir diqqət, qayğı qoyur. Dans son travail, öz işinə çox diqqət qoyur, diqqət və qayğı sərf edir.
Elle est très soigneuse. O çok soigneuse. Yani ki bunu eleyen adama da soigneuse derler. D'accord? Yani dikkatle işleyen, gördüğü işi dikkatle gören adam. Soigneuse. Soigneuse, soigneuse. Laurent est reporter pour un grand journal. Böyle bir yani meşhur bir olmayan da şey için gazete için işleyen bir reportördu. Il aime, o sevir l'aventure, aventuranı et les voyages ve voyage'ları. Yani başka ülkelere gelir röportaj hazırlamak için. Et il doit faire preuve de courage. O ne demelidir? Courage nümayiş elətdirməlidir. Faire preuve de nümayiş elətdirmək, yəni göstərmək, yəni sübut eləmək mənasında nümayiş elətdirmək. Courage nümayiş elətdirməlidir bir jurnalist olaraq. Quand nə vaxt ki les situations sont tragiques. Nə vaxt ki vəziyyət trajikdir. Məsələn, qəzzəni çəkməyə gedir. Il est persévérant, o persévérantdır, yəni dözümlüdür. Avec patience, patience-la, səbirlə, il obtient, o əldə edir les informations, informasiyaları que, hansıları ki, il recherche, o axtarır. Il a une grande ouverture d'esprit, onun böyük açıq fikirliliyi var. D'accord? Open-minded'dir, yəni il est très ouvert, o çox açıqdır, yəni açıq düşüncəlidir. Sa curiosité d'esprit, onun ruhi curiositesi, yəni ki, hər şeyi bilmək istəyi, ruhən belədir, yəni d'esprit o məna verir. Hər şeyi bilmək istəyi, hər şeylə maraqlanma istəyi və parfois gedir bəzən jusqu'à hara qədər gedir? L'indiscrétion, təmkinsizliyə qədər gedir də. Discrétion, təmkinlilik. Il questionne, o question edir, yəni türklər ilə sorgulamaq. D'accord? Sans arrêt, dayanmadan. Il ne reste pas superficiel, o dayaz qalmır, superficiel qalmır. Profond, bunun əksi profound, dərin. Dans ses analyses, analizlərində superficiel qalmır, dayaz qalmır, shallow qalmır, d'accord? Voilà. Marc est un dessinateur et illustrateur de talent. De talent istedadlı deməkdir. Talentueux da deyə bilərdi burada. De talent da deyə bilər. Deməli, talantlı dessinateur və illüstratördür. Dessinateur o şəkil çəkəndir də. Cızma şəkillər çəkən, illüstrator da aydındır. O rəssam, mən o anlayışla çox tək bilmirəm. Siz bilirsiniz. Il a beaucoup d'imagination. Onun çoxlu imagination'ı var, yəni təxəyyülü var. Et de fantasy. Bu beaucoup de-nün də özüdür və fantaziyası var. Il est très créatif. O çox kreatifdir. Bien sûr, əlbəttə, il a le sens de l'humour. Əlbəttə onun yumor hissi var. Car çünki ses dessins, onun desenləri, yəni ki, çəkdiyi cızma şəkillər, karikatura kimi falan da yəni ki, çəkir. Sont souvent amusants. Çox vaxt amusant olur, yəni ki, gülməli olur. Son travail, onun işi lui permet, ona imkan verir, une grande, ona yəni ki, təmin edir falan. Une grande liberté d'esprit, ona ruhi azadlıq təmin edir, verir, yəni permet. Heureusement, xoşbəxtlikdən, car il est très indépendant. Xoşbəxtlikdən deyir, belədir, yəni onun işi. Çünki belə olmağı niyə xoşbəxtlikdəndir? Çünki o çox independent insandır, xaraktercə müstəqil insandır, d'accord? Quelques comparaisons imagées, yəni ki, bəzi müqayisələr, necə müqayisə? Imagé, yəni ki, obrazlı, az öncə belə deyim. Gilles est bon comme le pain. Bu bir, yəni ki, insanı Giles'i çörəklə müqayisə edir. Çörək kimi yaxşıdır, yəni çörək kimi yaxşı insandır. Obrazlı müqayisədir bu insanın çörəklə obrazlı müqayisəsi. Casimiro n'est pas drôle değil, il est sérieux comme un pape. Bir papa kimi, yəni ki, bu Roma papası nəzərdə. Yəni şeydə, keşiş kimi, yəni. Sérieux, ciddidir. Luc est ennuyeux comme la pluie.
Lük sıxıcıdır, nə kimi? Yağış kimi sıxıcıdır. Bête comme ses pieds. Ayaqları kimi axmaqdır. D'accord. Rose est bavarde comme une pie. Çox danışandır. Pie bir quşdur. Azərbaycanca adını deyəcəm. Saxsağan deyəsən. Voilà. Ümid edirəm hər şey aydın oldu. Hər hansı sualınız olsa rəydə soruşa bilərsiniz. Bu videonu izlədiyinizə görə çox sağ olun.